Mülki məcəllədə vərəsəliklə bağlı təkmilləşməyə ehtiyac var. Bunu Notariat Palatasının sədri Hüseyin Məmmədov, Azərbaycan Hakimlər İttifaqı və Azərbaycan Notariat Palatasının birgə təşkilatçılığı ilə keçirilən vərəsəlik hüququ müasir çağırışlar mövzusunda elmi praktik konfransda çıxışı zamanı bildirdi. Onun sözlərinə görə son illər Konstitusiya Məhkəməsinin vərəsəlik hüquq normalarının tətbiqi üzrə qəbul etdiyi qərarların sayının artması da bu sahədə daim hüquqi tənzimləməyə və aydınlaşdırılmalara ehtiyac olduğunu göstərir. Respublikamızda vərəsəlik hüquq münasibətlərinin reallaşdırılmasını məhkəmə və notariat orqanları hər biri öz səlahiyyətləri çərçivəsində həyata keçirirlər. Hazırda notariuslar vərəsəlik hüquq münasibətlərinin tənzimlənməsində mirasın açılması vaxtını, mirasın açıldığı yeri aydınlaşdırırlar, vərəsələrin dairəsini müəyyən edirlər, vəsiyyətnamələrini təsdiq edirlər, o cümlədən vəsiyyətnamələrin dəyişdirilməsini və ləğv edilməsini rəsmiləşdirirlər, vərəsəlik şəhadətnamələri verirlər, miras payı sərəncam verilməsi və mirasın bölüşdürülməsi üçün notariat hərəkətlərini rəsmiləşdirirlər. Türkiyə Notariuslar Birliyinin idarə heyətinin üzvü Sərdar Aratın sözlərinə görə, Türk dünyası Notariat Birliyinin yaradılması ərəfəsindəyik. Azərbaycan Hakimlər İttifaqının sədri Ramiz Rızayev isə bildirdi ki, Hakimlər İttifaqı aktual mövzulara həsr olunan müzakirələrin təşkili istiqamətində geniş fəaliyyət göstərir. Ali Məhkəmənin Mülki Kollegiyasının sədri, Azərbaycan Hakimlər İttifaqının sədr mavini Sənan Hacıyevin sözlərinə görə, vərəsəlik hüququ ilə bağlı normativ hüquqi aktlar kompleks şəkildə təkmilləşdirilir. Bununla yanaşı, Mülki Məcəllədə hələ də Konstitusiya Məhkəməsi plenumun qərarında əks olmuş yeni hüquqi mövqeyinə ziddiyyət təşkil edən bir sıra normaların, məsələn 1247, 1248 və digərlərinin qalması hüquq ictimaiyyəti arasında çaşqınlığın yaranmasına səbəb olacağından Mülki Məcəllərinin vərəsəlik hüquq bölməsinin və bununla bağlı Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş notariat hərəkətlərinin aparılması qaydalarına dair təlimatın münasibə əmlaklara münasibətdə vərəsəlik hüququnun dövlət qeydiyyatı ilə bağlı və digər aidiyyatı normativ hüquq aktlarının kompleks şəkildə təkmilləşdirilməsinə zərurət vardır. Əldə etdiyim məlumata əsasən artıq bu istiqamətli işlərə başlanılmışdır. Daha sonra jurnalistlərə açıqlama verən Sənan Hacıyev qeyd etdi ki, mirasın açıldığı müddətdən 3 ay ərzində mirasın qəbulundan notarial qaydada imtina etməyən bütün vərəsələr mirası qəbul etmiş hesab edildiklərinə görə notariat orqanları vərəsələr dairəsindən olan bir şəxsin müraciəti əsasında dairəyə daxil olan vərəsələrin adına ümumi şəhadətnamə verəcəklər. Sadə dildə deyək ki, əgər bizim 2000-ci ildən qüvvədə olan Mülki Məcəlləsi mirasın qəbulu sistemini müəyyən edirsə, yəni vətəndaşlarımız vərəsəlik hüququnu, yəni valideynlərinin, yaxınlarının vəfatından sonra miras açıldıqda, yəni vəfatından sonra onun mülkiyyətində olan əmlakı özünün mülkiyyətinə keçirmək üçün mütləq şəkildə qanunla müəyyənmiş müddətdə ya notariat orqanına müraciət etməli idilər ki, mirasın qəbulundan bağlı və yaxud da ki, faktiki o mirasa yiyələnməli idilər, onu sübut etməli idilər və bu məhkəmələrdə bununla bağlı çox mübahisələr yaranırdı. İndi isə artıq Konstitusiya Məhkəməsinin bu qərarından sonra əgər notariat orqanına şəxs vəfat etdikdən sonra o mirasın qəbulundan bağlı vətəndaşlarımız 3 ay ərzində gəlib imtina rəsmi qaydada notariusa müraciət etməyə imtina etmədikləri halda onların mülkiyyət hüquqları təmin olunacaqdır. Yəni, əvvəlki dövrlə müqayisədə ondan ibarət ki, vətəndaşımız 3 ay ərzində əgər gəlib mirasın qəbulundan bağlı həm faktiki, həm də rəsmi müraciəti olmadığı halda o mirasdan hüququ məhrum olurdu. Amma hal-hazırki vəziyyətdə isə əksinə, mirasdan imtina etmədiyi halda onun mülkiyyət hüququ tanınacaq. Tədbir çıxışlarla davam etdi.